Sabunçu rayon icra hakimiyyətinin başçısı Adil Vəliyev ilə bağlı iddia olunur ki, Bakıxanov qəsəbəsində Bakı Gənclər Mərkəzinin yerləşdiyi parkda etibar etdiyi şəxsin adına çıxarışla rəsmiləşdirdiyi obyekt sahəsi satışa çıxarılıb. İddia olunan məsələ ilə bağlı adı çəkilən parkda olduq. Sakinlərin istirahəti üçün nəzərdə tutulmuş park əməlli başlı açıq biznes məkanına çevrilib. Göz oxşayan şaurma bir açıq hava tipli biznes sahəsi geniş bir ərazidə fəaliyyət göstərir. İcra başçısı Adil Vəliyevə aid olduğu iddia edilən sahənin də elə bu göz oxşayan şaurma birin yerləşdiyi park ərazisidir. Parklarda bu qaydada biznes məkanlarının yaradılması qanunsuz olsa da salahiyyət sahiblərinin himayəsi ilə fəaliyyətləri açıq aşkar davam etdirilir. Bu parkda Adil Vəliyevin adının hallanmasına gəldikdə isə qeyd edirik ki, media olaraq vəzifəmiz iddia olunan məlumatı araşdırmaqdır. İddianın həqiqətə uyğun olub-olmamasını dəqiqləşdirmək səlahiyyəti isə aidiyyatı dövlət qurumlarına aiddir. İddia ilə bağlı Sabunçu rayon icra hakimiyyəti ilə əlaqə saxlasaq da məlumat əldə edə bilmədik. Qarşı tərəf mövqeyini bildirərsə işıqlandırmağa hazırıq. Biz yenə də qanunvericiliyə uyğun olaraq iddia olunan məlumatla bağlı araşdırdığımız məlumatları yayımdan sonra aidiyyatı üzrə göndərəcəyik. Sabunçu rayonundan hazırladığımız digər reportajları növbəti yayımımızda izləyicilərimizə təqdim edəcəyik. Xatırladaq ki, biz ölkə prezidentinin ictimai nəzarətin gücləndirilməsi ilə bağlı çağırışına qoşularaq media funksiyamızı icra edirik. Sevda Bəxtiyar qızı, Müqabil Hüseyn, Ümid TV, Azərbaycan.